Mənim əzizlərim, Sveta xanımdır, şəhidimiz Ələsgərov, Ələkbərin anasıdır, canım mənim, şəhid anası, vətən ana, qeyrət ana, qürur ana, sizin də qürur duyuruq. Ancaq bugün sizi belə kəlağayda görmək mənə bir qələbə, zəfər xatırlatdı. Mənim üçün çox xoş oldu. Kaş ki, bütün şəhid anaları, bax belə kəlağayda olarlar, xarı bülbüllü kəlağayı, nənələrimizin, bax belə ağzəmin, o şəhidlərimizin, zəfərimizin daha doğrusu simvolunu xatırladım. Bu rəng çox gözəldir. Mən elə hər zaman deyirəm ki, bu bizim zəfər simvolumuzu xarı bülbülü xatırladan simvoldur. Necə oldu ki, bu kəlağaydan istifadə eləmək belə fikrinə düşdünüz mənim əzizim? Mənim müharibə vaxtı iki oğlan əsgər idi. İkisi də müharibə bölgəsində xidmət edirdi vətənə. Ələkbər oğlum şəhid oldu. Bubursu isə müharibə qutarandan sonra gəldi. Gələndən sonra mən bütün günü qarıya bürünüb ağlayırım. Bacılarım, baldızlarım, yoldaşımın bacıları hamı mənə dəfələrlə deyirdi ki, bir dənə də sənin oğlun qalıb, o da odalığın içindən çıxıb. Aç bu qaranı, başqa kasinkalar bağla. Sözün açığını istəmirdim. Mən elə bilirdim ki, onda uşağına hörmətsizlik eləyəcək. Sonra xalam bu Azərbaycan simvolu olan bizim doğma kəlağayımız, Şəki kəlağasını mənə verib, dedi, bax, at o qaranı. Bu da bizim dövlətin simvoludur. Analarımızın, xanımlığımızın, xatınlığımızın simvoludur. Gözəlliyimizin nişanəsi də, tariximiz də Svetana. Siz bunu örtməklə bilirsiniz, bizi haralara aparırsınız? Bizim o vaxtı Nardavan xanımımız da həmişə bundan istifadə edib, bir Azərbaycanlı qadın kimi. Bunu da xalam verdi mənə, adı Zibadır. Ziba xanımı mənim əvəzindən öpərsən, mən Ziba xanımı mütləq görüşəcəm. Tarixi bir hadisədir. Sizin bu ağ kəlağayda belə bu şəhid tədbirində iştirak eləmək vallahi elə özü bir zəfərdir deməkdir. Böyük baldızım. Düşmənə bir güllədir, bir zərbədir bunun özü ki. Yəni, Azərbaycanın da şəhid analarını dərd deyə bilməz. Sizi kimi xanımlar, şəhid anaları dərddən güclüdür. Sizin oğullar vətən uğrunda canlarından keçdi, vətənləşdi. Vətən oldular, qeyrət oldular, qürur oldular. Biz onlarla qürur duyuruq. Hər bir ana, hər bir şəhid anası biz evlatlarımızla qürur duyuruq. O bizim başımızın tacı oldu. Dövlətimizə yol açdı, torpaqlarımızı qaytardı o uşaqlar bizə. Bax, elə ona görə də mən həmişə Qarabağlayıb gəzirdim. Xalam qızları, xalam. Soram ki, baldızlarım, bacılarım o qara kasinkaları məndən alıb, bunu əvəzində bu Şəki kəlağasını, Azərbaycan simvolu olan bu Şəki kəlağasını mənə verdilər, atdılar başına. Svet xanım, mən kəlağayı müzeyinin direktoruyam, tədqiqatçısıyam və 26 noyabr Azərbaycan kəlağası günüdür. UNESCO-nun qeyri-maddi mədəni irsində reprezentasiyasına daxil olubdur və beləliklə 26 noyabr Azərbaycan kəlağası günüdür. Biz iki dəfə onu qeyd etmişik. Bir dəfə Rəşid Behbudova adlı Mahmud Teatrında mənim təşəbbüsümdən. İkinci dəfə də Beynəlxalq Muğampəri Mərkəzində. Bu il üçüncü dəfədir Mədəniyyət Nazirinə bərabər qeyd edəcək və sizi mən orada gözləyirəm. Səhnədə sizə çıxış verəcəyəm. Çox belə mübarək addımdır. Çox gözəl adımdır. Şəhidlərimiz oruna salamazın. Mən arzu eləyərdim ki, bütün analarımız o qaranı başlarından götürəydi, yerdə qalan uşaqlarını nəzərə alardı. Mən onları qara ilə görəndə mənim ürəyim ağrıyır. Həqiqətən də. Canım mən. Çok sağ olun. Çok sağ olun.